daha kəndə gələndə əvvəlki sevinç gəlmir. Daha bu səssizlikdə əsəblərim dincəlmir. Elə bil azalıbdır o çalçağır, o şadlıq. Hər küçədə, hər evdə biraz soyuqluq, yadlıq. Elə bil təbiət də duyğuları yaratmır. Umud küsən çoxalıb, axsaqqal sözü çatmır. Daha xoruz bannağı kənddə məni oyatmır. İndi lap dizə çıxıb yalan tör töküntüsü. Dost dostdan qeybət edir, qardaş qardaşdan küsür. Əvvəl qarşılayırdı bizi dostlar, tanışlar. İndi xoş gəldin deyir mənə, məzarlar, daşlar. Elə bil ki, küsübdü, kür arazım çağlamır. Qumlu cüyürlərində daha naxır otlamır. Həsrətlə baxır kəndə, amma kənddən soraq yox. Evlərdə nə səs gəlir, nə də körpə ağlamır. Qardaş qardaşsız qalıb. İndi gəlin köçəndə özgə bağlayır belin, daha qayın bağlamır. Qorxuram ki, olmayan əmlər, dayılar, nağıllarda, kitabda qala bibi xalalar. Soyuq keçir kəndimin nəsə toyu düyünü, təsəvvürdə verirlər indi aşı düyünü. İnsanlar kasıb idi, ancaq kölə deyildi. Vallah biz böyüyəndə bu kənd belə deyildi.